Salam dəyərli. Hamınıza salam dəyərli izləyicilər. Bu gün bu fəqətinlə bir akım eləyirik. Akım nədir ondan? Akımı da bu çıxartdı, bilmirəm. Özü desin nə olduğunu. Salam dostlar, necəsiniz? Ümidvaram ki, yaxşı olmusunuz. Bu gün biz Roll to Ayran haqqında eləyəcəyik. Roll to Ayran. Daha doğrusu daxil. Biz görüm Vaqif müəllim bunları. Azər Suda reklamıdır, pulumuzu atarsınız. Aynen. Bana şuradan bir taş bulu alsın. Elə şey yoxdur ki, oxumasın. Hə, bəli dostlar. Və Və bu da bizim elə bir ki, üzülü sayası dostlar. Qaşığımız yox deyə qələmlə qarışdırırıq. Deməli, roltunu ayranı açdırıq. Ayranı açdıq. Azər Sud bu nə şeydir qoymusan buna? Hə, belə deməli, tut görün bunu Vaqif müəllim. Vaqif deyəndə Vaqadır bu. Əsl adı Vaqifdir, biz buna Vaqa deyirik. Mənə də tağıdır, ləqəmi tağıdır Kameraman bir dostlar. dənə iç bundan bir dənə. Kameraman bir dənə yudumla. Kameraman bir dənə yudumladı. Nətərdir kameraman? Əla deyil. Deməli dostlar, rolkunumuzu açırıq. Nə, bunu tam aç. Ay bilə. Görən necə dadır dostlar. Açdıq və içində Mən qələm var. duzu var. Hə dostlar, belə videoların davamı gəlmək istəyirsə, like atmağı unutmayın. Bizim TikTok kanalımız da burada olacaq. Baxın, düz burada bax. Bax burdadır. İkimizin də TikTok kanalıdır elə bir şey. Köç də. Ben qarışdırım da bak. Niyə bu qədər sərpsizsən? Bu videoda yəqin editlə birlikdə sabaha paylaşacağam. Tez elə. Ədiyanda söz danışacağam. Hə dostlar, mən şimdi... Hə dostlar, hava çox soyuq olduğuna görə, yəni sizə görə qatlanırıq buna. Görün necə dadır bu. Mən ilk dəfə yeyəcəm, sən? İlk dəfə. 2000 yorumlara yaza bilərsiniz əgər video fikriniz varsa biz onu eləyə bilərik. Məsələn, 1 manatda bir gün keçirdim videosu. Ürəyim necə istəyir, hansı video istəyir, yoruma yaza bilərsiniz. Kameraman çox kimsən ha sən. Axırda sən də danış da qaqam. Baxın, göz haqqınızı halal edin dostlar. Ya da eləməm. Davay qaşığımız çıxar. Qaşıq. Dostlar, qaşığımız olmadığına görə Bunu mən yerəm. içi olmayan qələmlə, içi olmayan qələmlə qarışdırırıq. Və biz kameramanımızı çox istədiyimizə görə birinci kameraman dadacaq bunu. Kameraman cansan. Belə kameraman olur. Hayır. Hə. Köç. Dostlar, yenə tökürük roltunu. Əgər ürəyiniz hansı videonu çəkməyimizi istəyirsə, yorumla. Bu biraz utanğacdır dostlar. Bir dənə göstər. Vaqifi göstər bir dənə. Utanmağa ehtiyac yoxdur dostlar. Ay bağışla ay. Ay videoda vurmuşam bağışla. Kimlər? Və bu da qurtardı. Təbii ki biz zibilləri yerə atmadığımıza görə, hə dostlar, biz bunları yerə atmırıq zibillər. Təbii ki də biz yaxşı uşaqlarıq. Hə. Hə, belə dostlar. Otun ayranımızın dadına baxaq. Qarışdırdım. İndi bizim qaşığımızı tulla o yana. Və Və qətiyyən ətrafı kirlətmək olmaz. olmaz, davay. Birinci kameramandır. Ha, kameraman, kameraman. Kameraman çox heyecanlı dostlar. Kameraman necə dadı? Zordur amma çox atmışıq içinə. Sağ olun, abunə olmağı unutmayın. Hə dostlar, deməli biz Rolton ayranımızın dadına baxırıq. Kameramanımızla Vaqif baxmır, mən baxmıram. Ehtimal. Kameraman yaxşısan? Kameraman bayaq dadından özündən getdi. Həqiqətən dadı möhtəşəmdir. Yaxşı olduğuna görə səhv başa düşürəm. Belə. Göz haqqınızı halal edin dostlar, əla idi.